Selamlar dostlar. İspanya'nın Sevilla şehrinden gördüğünüz Ferrari, kırmızı renkte Ferrari, muhteşem maşınlar sırayla düzülüp ve bir bir çekip size göstermek istedim. Maserati var arkada. Kara renkte Maserati. Muhteşem maşındı bu da. Ve şimdi de çekeyim. Kim hansı maşın həvəskarıdır? Zəhmət olmasa komentdə yazsın. Gördüğünüz kimi BMW. Mənim xoşladığım maşınlardan biri BMW və Porsche. Buradan Azərbaycana salamlar dostlar. YouTube kanalına abone olun zəhmət olmasa. İspanyanın Sevilla şəhəri, gözəl hava var. Bu maşınları da çəkim və qabağa o bir maşınları çəkəcəm. Gördüyünüz kimi buradan o tərəfə doğru gedirəm. Ağ rəngdə Porsche, ən sevdiyim maşınlardan biri. BMW ağ rəngdə. Qırmızı rəngdə Ferrari, mühtəşəm Ferrari dostlar. Ferrari'nin için çekim. Gördünüz mü dostlar? Maşının ikisini kod deyirlər. Yəsi mindi maşına. Və maşınları kodluyorlar. İkisi yola düşür. Dəhşəm. Kimin ürəyində varsa hamıya qismət olsun dostlar. Vamono. Pero estos coches que de la gente? Claro, amigo. No, viene ahí, sí, ahí discoteca, no sé, restaurante. Muy bonito este. ¿Te gusta? Ese es el mejor, ese es el mejor. ¿Ese es mejor? El rojo. Dale, te lo doy llave, vale, entra. Sí, hombre. Sí, ¿seguro? ¿En serio? Toma. Entra. A ver, pero que esto no se abre por llave. Ah, lo siento, amigo. Broma, broma, eso broma. Ojalá, mío, amigo, ojalá. Ojalá mío, ojalá tuyo. Neyse dostlar, bu kadar videonu sonlandırıram. Zähmet olmasa abone olun. Öpürəm, herkese selamlar.